Hər vaxtınız xeyir olsun dostlar. Uzun fasilədən sonra yenidən hər birinizi xoş gördüm. 3-cü sinif Azərbaycan dili dərslərimizi qaldığımız yerdən davam etdiririk. Dərsliyimizin 152-ci və 153-cü səhifəsində yer almış Azərbaycanda ilk milli qəzet mövzusu ilə bu gün qarşınızdayıq. Mövzuyə proqramda 4 saat vaxt ayrılıb, dəyərli dostlar və mövzunun 5 məzmun standartı var müşahidə etdiklərini, eşitdiklərini və oxuduqlarını müqayisə etmək, mətndə rast gəldiyi yeni əşyа və hadisələrin xarakterik əlamətlərini adlandırmaq, mətndəki əsas fikrə münasibətini bildirmək, rast gəldiyi yeni sözlərin mənasını, yazılışı və tələffüsünü müəyyənləşdirmək üçün lüğət və sorğu kitablarından istifadə etmək və sonuncu məzmun standartımız qrammatik mənalarına görə sözləri qruplaşdıra bilməkdir. Məzmun standartları bu mövzuya aid olub, mövzu ilə bağlı şagidlərin bilik və bacarıqlarına qoyulan tələblərdir, dəyərli dostlar. Bu tələbləri bilərsinizsə, övladınızla və yaxud da ki, şagirdinizlə daha səmərəli bir dərs mühiti qura bilərsiniz. Diqqətinizə çatdırım ki, bu mövzunu biz 4 saat ərzində öyrənəcəyik. Mövzumuz ə, Azərbaycanın ilk milli qəzet mövzusudur. Ə e, müzik keçməmişdən əvvəl, eee, qəzet necə ərsəyə gəlir, qəzetdə çalışanlar kimlərdir, kimlərə, eee, kimlər, e, kimlərin əməyi sayəsində bu qəzetlər ortaya çıxır. Bizim oxumamıza, oxumağımız üçün istifadəyə verilir. Bu haqqda sual-cavab verə bilərik. Edə bilərik övladımızla və yaxud ki, şagirdimizlə redaktor, məqalə, müxbir, xəbər və jurnalist sözlərini izah edərək bunların hamısını bir yerdə toplayıb ə, bu işlərin hamısının cəmi hər hansı bir dərginin, jurnalın və yaxud ki, qəzətin ərsiyəyə gəlməsində köməklik edən əsas hissələrdən olduğunu vurğulayaraq, ə, deməli, ə, şagidlərinizin və yaxud ki, övladınızın diqqətinə çatdıra bilərsiniz. Daha sonra bu haqqda qısaca məlumat əldə etdikdən sonra ə, müxtəlif ə, xəbərlərin olduğunu ə, övladlarınızın diqqətininə çatdıra bilərsiniz. Məsələn, mədəniyyət xəbərləri, idman xəbərləri, tədbirlər barədə xəbərlər, təhsildə olan dəyişikliklərlə bağlı xəbərlər. Bunların hamısı məqalələr şəklində, müxtəlif materialların ə, tapulsu şəklində qəzetlərdə, jurnallarda çap olunur deyə övladınıza, şagirdinizə söyləyə bilərsiniz. Daha sonra dəyərlilər dostlar 152-ci səhifədə yer alan Azərbaycanın ilk milli qəzeti mövzusunu üzdən oxuyacağı ifadəli şəkildə. Daha sonra sual-cavab edəcək və sözlük bölməyi ilə və mövzula bağlı olan tapşırıqları birlikdə işləməklə davam edəcək. Azərbaycanda baş verən, daha doğrusu dünyada baş verən hadisələr haqqında məlumat almağın müxtəlif yolları var. İnternet, radio, televiziya və s. Bütün bunlar informasiya vasitələri adlanır. Bir vaxtlar qəzet yeganə informasiya vasitəsi idi. Çünki nə televiziya kəşf edilmişdi, nə də kompüter texnikası var idi. Azərbaycanda ilk milli qəzetin əsasını Həsən bəy Zərdabi qoymuşdur. Bu ikinci adlanırdı. Bu qəzet ikinci adlanırdı. Qəzətin cəmi 56 nömrəsi işıx üzü görsə də, Azərbaycan xalqının savadlanmasında böyük rol oynamışdır. Həsən bəzərdəbi Azərbaycanda ilk ali təhsilli müəllim və təbiəşinas alim olmuşdur. Həsən bəzərdəbi bütün ömrü boyu Azərbaycan xalqının maariflənməsinə çalışmışdır. Bir gün Mirzə Fətəli Axundzadə eşidir ki, yaxın dostu Həsən bəyi Zərdabi qəzə çıxarmaq istəyir. Qələm kağız götürüb dostuna belə bir məktub yazır. Həsən bəy, Azərbaycan da elimsizlik savaşsızlıq baş alıb gedir. İnsanlar yazıb oxumaq bilmir. Öyrənməyə də həvəs göstərmirlər. Bu halda ki, cəmaatımız oxumaq bilmir. Sən o qəzeti kimin üçün çıxarırsan? Məktubu alıb oxuyan Həsən bəy Zərd Zərdabi Mirzə Fətəliyə belə bir cavab yazır. Mirzə, bəs sən Azərbaycanda teatr tikilməyə, tikilməyə, aktyor olmaya, olmaya o komediyaları kimin üçün yazırdın? Əkinci qəzetinin ilk nömrəsi iyulun 22-sində çıxdığından həmin gün Azərbaycanda Milli Mətbuat Günü kimi qeyd Olunur. və mövzu mətn Rafiq İsmayilovə aid bir mətndir deyə bilərik dostlar. Çox dəyərli bir mətinlə tanış olduq və mətn əsasında sual-cavab aparara bilərik övladlarımızla, şagidlərimizlə. Niyə Həsən bəy Zərdabi o şəkildə Mirzə Fətəliyə cavab verdi? Mirzə Fətəli Axundzadə hansı məqsədlə belə bir məktub yazmışdı Həsən bəy Zərdabiyə? ilk milli qəzetimizin adı nədir? Ə, Azərbaycanda ilk ali təhsilli müəllim kim olmuşdur? Və ə, Mirzə Fətəli mövzusuna geri dönərək ə, Azərbaycanda ilk ə, teatr olmaya-olmaya, olmaya komediyaların yazılışını həyata keçirən, komediyaların müəllifi olan şəxs kim olmuşdur? İlk qəzetinin Əsiyə gəlməsinə kimi nəməyə çoxalmışdır? Milli mətbuat günü hansı gündür? Niyə məs həmin gün milli mətbuat günü adlanır kimi bu mətində yer alan məlumatlar barəsində kiçik sorğu suallar apara bilərsiniz. Və keçirik sözlük bölməsinə. Biz sözlük bölməsində yeni sözlərlə tanış oluruq, dəyərli dostlar müariflənmək sözüdür. Elimli, elimli olmaq, bilik qazanmaq, savadlanmaq, məlumatlanmaq mənasını ifadə edir. Mətbuat isə qəzet və jurnal və bunun kimi bir neçə vəsaitlərin adı şəklində mətbuat kimi səsləndir. Keçərək 153-cü səhifədəki tapşırıqların izahına. 1-ci tapşırıqda deyilir: Nəyə görə ölkəmizdə Milli Mətbuat Günü 22 iyulda iyul sayılır? Çünki Əkinci qəzeti Azərbaycanın ilk milli qəzeti olan Əkinci qəzetinin ilk nömrəsi məhz həmin gün, iyulun 22-sində çapdan çıxmışdı. Axtımzadə ilə Zərdabənin məktublarından ə, bu iki şəxs haqqında hansı nəticəyini çıxarmaq olar? Hər ikisi qətiyyətlidir, hər ikisi xalqının gələcəyini düşünür. Gəlir, xalqının maariflənməsini, elimli, saladlı olmasını düşünür. Hər ikisi Azərbaycan ədəbiyyatında, Azərbaycan tarixində dərin izlər qoymuş şəxslərdir. Biri komediya janrında ilk əsərlərdən ilk əsərləri yazmış şəxslərdəndir. Digəri milli mətbuatımıza ilk milli qəzeti bəxş edən şəxsdir kimi cavablarla ə, sualı cavablandıra bilərsiniz dəyərli dostlar. 3-cü tapşırığa keçid alırıq. İnsan ə, həyatında mətbuatın nə kimi rolu var? İnsan həyatında mətbuatın xüsusi rolu var ona görə ki, ə, müəyyən xəbərləri biz mətbuat orqanlarından, qəzetlərdən, jurnallardan ala bilirik. Hazırda ə, onların yerini baxmayaraq ki, saytlar, ə, müxtəlif sosial şəbəkələr almışdır, ancaq yenə də qəzətdən, jurnaldan ə, istifadə edən vətəndaşlarımız az deyil, məlumatı oradan əldə edənlər də yenə az deyil. Eee, nəzərinizə çatdırım ki, həmin dövrdə kompüter kəşf olunmamış, televiziya kəşf olunmamışdır deyə ə, qəzetlərin çapı hələ də elə bir savatsız bir cəmiyyətdə, elimsiz bir cəmiyyətdə çapı ulluqca böyük çətinliklərlə ərsiyəyə gəlmişdir. Ə, amma indi televiziyamız var, indi internet xidmətlərindən istifadə edə bilərik. Hər kəsin kompüteri var, uşaqdan böyüyə hər kəsin az qala telefonu var və beləliklə istədiyimiz məlumatları istədiyimiz portallardan, saytlardan əldə edə bilirik. Mətbuatın rolu da bundan ibarətdir ki, az əvəz e, səsləndirdiyim kimi qəzet, jurnal, dərgilərdən biz istənilən məqalələri, tanınmış şəxslərin həyatını, onların yaradıcılığı ilə bağlı olan bütün məlumatları, dünyada və ölkəmizdə baş verən hadisələrin hər birini qısaça məlumat şəklində oxuyuruq. 4-cü tapşırığa keçid alırıq. Oxumaq sizini cümlədə ikinci şəxsin təkində işlətdir ə belə bir cümlə işlədək. Biz bu kitabı oxumuşuq. 3-cü şəxsin təkində biz bu kitabı oxumuşuq şəklində burada biz sözü isə sözün cümlənin başında gəlir. Bu kitabı oxunmuşuq deyəndə ikinci şəxsin təkindən söhbət gedir. Feilin şəxsə görə dəyişməsi cəzəli burada var. 1-ci şəxs mən, 2-ci şəxs sən, 3-cü şəxs o, bu 1, 2 və 3-cü şəxslərin təkidir. Cəmində isə biz, siz və onlar şəklində E, yərir almışdır və beləliklə biz e, həmin sözləri yerinə yazaraq ikinci şəxsin təkində olan daha doğrusu sən sözünü yerinə yazaraq e, mən e, kitab oxumuşam, e, sən kitab oxumusan, e, o kitab oxuyub, biz kitab oxumuşuq, siz kitab oxumusunuz. Onlar kitab oxuyublar şəklində, oxuyacaqlar şəklində e, deməli feili şəxsə görə dəyişdirmiş olduq. Feil nədir? Hərəkət bildirən sözdür, dəyərli dostlar. Hərəkət bildirən sözlər şəxslərə görə dəyişir. E, beləliklə biz e, həm də şagirdlər e, bunun feilin forması ilə, yəni şəkilçiləri ilə izah etməyi də öyrənmiş olur. Keçirik 5-ci tapşırığa. 5-ci tapşırıqda nə deyilir? Doğru yoxsa yanlış? Hansı cümlələrdə feilin forması yanlış verilmişdir? Atam sabah məni gəzintiyə aparacağam. Bu yanlışdır. Atam sabah məni gəzintiyə aparacaq şəklində olmalı idi. Yarışda kimlər qalib gəldilər? Bu düzgündür. Mən dəstənin önündə gedirdim. Bu da düzgündür. Bir azdan yağış kəsdil, gün çıxdı. Bu da düzgündür. O 1 niçə gün əvvəl rast gəldiyi uşaqları tanıdılar. Xeyr, olmalı idi. Onlar Bir neçə gün əvvəl rast gəldiyi uşaqları tanıdılar, gəldikləri uşaqları tanıdılar və yaxud da o bir neçə gün əvvəl rast gəldiyi uşaqları tanıdı şəklində yazılmalıdır. 6-cı bəndə bəndə diqqət yetiririk. Getdikcə kölgələr uzanır, hava qaralırdı. Bu da düzgün cavabdır, düzgün cümlədir və sonuncu cümləmiz Onlar Həsən dayını yola salmağa gəlmişdi. Onlar Həsən dayını yola salmağa gəlmişdilər şəklində olmalıdır. 3-cü şəxsin cəmindədirsə onlar istifadə olunub. Bu bildirir ki, 3-cü şəxsin cəmidir və mütləq feilin sonu da üçüncü şəxsin cəminə ayaq udurmalıdır. Yəni cəm bildirirsə hərəkət də cəmdə olmalıdır, dəyərli dostlar. Beləliklə biz bir mövzumuzu da ə, sona yetirdiq. Azərbaycanda ilk milli qəzet mövzusu ilə tanış olduq. Sözlük bölümündə yeni sözləri öyrəndik. Feilin şəxsə görə dəyişməsi haqqında qısaca da olsa məlumat aldıq və tapşırıqlar üzərində işləmiş olduq. Məzmun standartlarını da diqqətinizdən qaçırmadın, dəyərli valideynlər. Övladınız üçün. Bu mövzüyə qoyulan övladınızın bilik bacarıqlarına qoyulan tələbləri nəzərə alaraq, məhsunu daha yaxşı öyrətmiş, həm də nəticəsini, övladınızın nəticəsini daha da yüksəltmiş olursunuz. Bu mövzuluq bu qədər. Növbəti dərsinizdə bizi izləməyi unutmusunuz. Allah hamanında, hələlik.